kelimeler? Benim adım Leyla. İsmailzade Kazım kızı. Atamın adı Kazım. Çok güzel. İsmailzade Leyla Kazım kızı. Çok güzel. Sabirabad rayon Qaraqaz kənd tam orta məktəbinin qalası və nümunəvi şagirdi. Bir daha sizi təbrik edirik. Uğurları bol olsun, nailiyyətlərin bol olsun. Bundan da yüksək adlara layiq görüləsən. Həmişə vətənimizin başını uz eləyəsən. Atanın, ananın başını həmişə uz eləyəsən. Sağ. Təbrik edirəm gözəl balamız. Neçə sinifdə oxursan gözəl bala? 4. 4-cü sinifdə oxursan. Böyüyəndə hansı sənətin peşənin sahibi olmaq istəyirsən? Müəllim. Müəllim olmalısın. Ay maşallah. İnşallah arz edilir ki, gələcəkdə ən yüksək balla ali məktəbə qəbul olasan və o cümlədən də bizim başımızı uz eləyəsən. Gözəl bala, məktəbdə ən çox sevdiyin müəllimlər hansılardır? Səadət müəllim, Vəfa müəllim, Sabahə müəllim. Bizim bu çəkilişimiz vasitəsilə müəllimlərinə və valideynlərinə nə deyə bilərsiniz? Nə deyə bilərsiniz? Təşəkkür edirsən, sağ ol deyirsən. Salam deyirsən, sağ ol deyirsən. Salam deyirəm. Biz də sənə salam deyirik, sağ ol deyirik. Müəllimlərinə də təşəkkür edirik. İnşallah bundan da yüksək adlara layiq görəsən, atanın, ananın həmişə başını uz eləyəsən. Bir. Sabirabad rayon Qaraqaz kənd tam orta məktəbinin qabası və nümunəvi şagirdi. Demək, İsmailzadə Leyla Kazım qızı bizim redaksiyamız tərəfindən fəxrəman təltif olunur. Bir daha təbrik edirik. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Bundan da yüksək adlara layiq görüləsən. Çox. Mən Səfər Oxumar, Etibar qızı, Sabirabad rayonunun Qaraqaz kəndində anadan olmuşam. Çox güzel. Sabirabad rayon Qaraqaz kənd tam orta məktəbinin qabası və nümunəvi şagirdi, Səfər Oxumar, Etibar qızı. Bir daha səni təbrik edirik. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Bundan da yüksək adlara layiq görəsən. Biz Çağdaş Təhsil Redaksiyası olaraq bir müddət əvvəl sizin məktəbinizdə olmuşduq. Qabası şagirdlərinin adlarını getmişdik. Əlindəki qəzetimizdən xüsusi buraxmış olan jurnalımızdır. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Ondan da yüksək adlara layiq görəsən. Bugünkü gündə bura gəlməkdə məqsədimiz ondan ibarətdir ki, səni kimi qabası şagirdin uğur və nailiyyətlərini həm respublikaya tanıtdırmaq, Çağdaş Təhsil YouTube kanalında və o cümlədən təhsil yenilikləri nöqtəz saatində işlandırmaq və sənlə vətənpərər mövzusu haqqında söhbət aparmaq istəyirik. Neçəsində oxusun hal-hazırda, gözəl olamaz? 7-ci sinifdə. 7-ci sinifdə. İnşallah gələcəkdə hansı sənətin peşəsinə sahib olmaq istəyirsiniz? Müəllimlik peşəsini. İnşallah. İnşallah o gün olsun ki, ən yüksək balların hansısa ürəyin istədiyin universitetə qəbul olasan və Azərbaycan müxtəlif şəhərlərində, kəndlərində, o cümlədən öz kəndinizdə hansısa elmi sirrlərini şagirdlərə aşılayasan. Həyatda idealın kimdir, kim oxşamaq istəyirsən? Anama. Yəqin ki, ananız sizin üçün daha çox əziyyət çəkdiyi üçün, sənin təhsil almağında, o cümlədən tərbiyə olmağında daha çox əziyyət çəkdiyi üçün, ona görə anamı oxşamaq istəyirsən. İnşallah anan da adına, atan da adına layiq rolad olarsan. Biz məktəbimizdə olduğumuz müddətdə bütün müəllim kollektivinə sizə yüksək səviyyədə təhsilin tədris etməklərinin şahid olduq. Ona görə bütün müəllim kollektivinə öz adımızdan dərin təşəkkürümüz bildiririk, sağolunuzu deyirik. Amma müəllimlərimizlə bərabər sənin böyük bağışa çatmağında ən çox əziyyəti olan sənin valideynlərindir. Yəni sənin vətəndaş kimi, vətənpərvər övlad kimi yetişməyində valideynlərdir. Valideynlərinə nə deyə bilərsən? Atana, anana, nənənə, babana nə deyə bilərsən burada? Anama, atama demək istəyir. Valideynlərdən biz öz adımızdan sağ ol deyirik, təşəkkür edirik. Atanın adı Etibardır, deyilmi? Bəli. Atan ustalıqla məşğuldur, əllərin əziyyəti ilə. Qabağına əziyyət çəkir, sizin böyük babaşa çıxmanın üçün əziyyət çəkir. Ona görə atana da sağ ol deyirik, anana da sağ ol deyirik. Ananın adı nədir? Alimə, Səfərova. Neçə bacısınız? 4. 4 bacı. Bacıların adları nədir? Böyük Xəyalə Səfərova, ikinci Fatimə Səfərova, Xatə Səfərova, axırıncısı mənim. Yəni ən kiçiklər sənsən. Bəli. Ən dəcəllər də sənsən. Elə mi? Bəli. Dəstən aldığın, kaldığın olur mu? Xeyr. Dəstən qaçdığın olur mu? Xeyr. Buna zəif oxuyan şagirdlərinə nə deyə bilərsən? Onlara demək istəyirəm ki, çox çalışsınlar, valideynlərin fəxri olsunlar. İnşallah. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Əlindəki bizim qəzetimiz tərəfindən olan fəxrəmandır. Məktəbdə onlayn dərslərinə yaxşı iştirak elədiyinə görə, məktəbdə nümunəvi şagird olduğuna görə bizim redaksiyamız tərəfindən sənin adına fəxrəman verilibdir. Biz daha təbrik edirik. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Bundan da yüksək adlara layiq görəsin. Təşəkkürlər, təbrik edirik. Özün təqdim elə? Məmmədova Elduzə Qurban qızı. Çox gözəl. Məmmədova Elduzə Qurban qızı. Demək, Binədə yerləşən Ağdam rayon 35 saylı tam orta məktəbin qabası və nümunəvi şagirdi. Çox gözəl. Bir daha səni təbrik edirik.
Çox sağ olun. Uğurların bol olsun, maliyyətlərin bol olsun. Bundan da yüksəklərə layiq görürsən. Biz Sağdaş Təhsil Komandası olaraq bir müddət əvvəl sizin məktəbinizdə olmuşduq və sizin övladınız, sizin adınızı bizim qəzetimizin xüsusi buraxılışı, yəni əlinizdəki qəzetimizin xüsusi buraxılışı malıdır, orada vermişdik. Bir daha təbrik edirəm. Çox sağ olun. Olsun, maliyyətlərin bol olsun. Bundan da yüksəklərə layiq görürsən. Bugünkü gündə bura gəlməkdə məqsədimiz ondan ibarətdir ki, sənin uğur və maliyyətlərin haqqında geniş şəkildə veriliş hazırlamaq, onu Sağdaş Təhsil YouTube kanalında və təhsilyenilikləri.az saytında işıqlandırmaq, o cümlədən sənlə vətənpərvər mövzusu haqqında söhbət aparmaqdır. Qoçaq balamız, gözəl balamız, nə sən sinifdə oxuyursan? 7A. Ağdam 35 saylı tam orta məktəbin 7A sinif şagirdiyəm. 7-ci A sinifində oxuyursan, çox gözəl. Gələcəkdə böyüyəndə hansı sənətin peşəyə sahib olmaq istəyirsən? İngilis dili tərcüməçi olmaq istəyirəm. Tərcüməçi olmaq istəyirəm. Uğurların bol olsun. Məktəbdə ən çox sevdiyin müəllimlər hansılardır? Birinci olaraq Yaqub müəllimi çox sağ ol demək istəyirəm. Çünki bizim əziyyətimizi o çox çəkib. İbtida müəllimimdir. Aybəniz müəllimi, Reyhan müəllimi, onları da çox sağ ol deyirəm ki, onlar da bizə dərs veriblər. Çox gözəl. Uğurların bol olsun, maliyyətlərin bol olsun. Məktəbdə oxuduğum müddətdə istəyərəm ki, uğur və maliyyətlərindən danışacağım. Bilik yarışmalarında, tədbirlərdə, müsabiqələrdə iştirak edirsən mi? Bəli, iştirak edirəm. İştirak edirsən. Sinif yoldaşlarına buradan o zəif oxuyan şagirdlərə nə deyə bilərsən, nə tövsiyə edirsən? Sadəcə onların yaxşı oxumasını istəyərəm, bu qədər. Bizə incə dedin ki, ingilis dili tərcüməçi olmaq istəyirsən. O peşəyə vurğunluq, ona həvəsi nə vaxtdan sizdə yarandı? Mən uşaqlıqda istəyirdim ki, ingilis dili tərcüməçi olum. Tərcüməçi olasan və Azərbaycanın hər yeri layiqincə təmsil edəsən. Uğurların bol olsun, inşallah. Mən sizin məktəbinizdə olduğunuz müddətdə bütün müəllim kollektivini sizə necə yüksək səviyyədə təhsilini tədris etmələrinin şahidi olduq. Ona görə bütün müəllim kollektivinə öz adımızdan dərin təşəkkürümüzü bildiririk, sağ ol deyirik. Amma sənin vətəndaş kimi yetişməyində, övlad kimi yetişməyində, gələcəkdə vətənpərvər övlad kimi yetişməyində birinci növbədə səbəbkarlar sənin valideynlərindir. Atandır, anandır, nənədir, babadır. Mən istəyirəm onlara onun da haqqında danışaq. Birinci növbədə biz öz adımızdan onlara təşəkkür edirik. Və istəyirəm sən onlar haqqında danışasan. Babanın adı nədir? İbadov Qədir. Qədir. Nənəyin adı nədir? Əliyev Kəsirə. Kəsirə xanım. O ata nənəndir, eləmi? Bəli. Ana nənə, babanın adı nədir? İbadzadə Marifə. Marifə xanım. Onlar sənin təhsil almağında, sənin qiymətləri 5 alanda daha çox sevinən, sənin təhsilinə yüksək səviyyədə daraq göstərən kimlərdir? Ən çox mənim valideynlərim, anam və atam. Anam və atam. Atanın adı nədir? Qurban, Məmmədov Qurban. Hansı sahədə çalışır? Plastik şirkətdə çalışır, belə deyək. Bir sözlə, əllərinin qabarı ilə sənin böyük babaşa çatmağında, sizin vətəndaş kimi böyüməndə əziyyət çəkir, düzdür? Bəli. Ona görə də sağ ol deyir ona. Ananın adı nədir? Məmmədova Elnarə. Elnarə xanım, Eldar xanımdır? Bəli. Çox gözəl. Mənim adım Müsal Kəlbəzəridir. Biz bugünkü gündə sizdən çəkişdəyik. Müsal Kəlbəzəri, Elnarə xanım Qazaqlı. Biz sizdən bugünkü gündə müsahibə götürürük və inşallah uğurlarım bol olsun. Mən amma arzu edirəm ki, gələn çəkilişimizdə sənlə bərabər Şuşa şəhərində olaq, Kəlbəzərimizdə olaq, Açınımızda olaq. İnşallah, bax bizim torpaqlarımızın azad olunma xəbərini eşidəndə hansı hissləri keçirdin? Duyğulandım. Duyğulandım. Çox gözəl. Uğurlarım bol olsun, maliyyətlərim bol olsun. İnşallah o gün olsun ki, çəkilişimizi Xankəndində aparaq. İnşallah. İnşallah. Ağdam rayon 35 saylı tam orta məktəbin qabası və nümunəvi şagirdi Məmmədova Eldüzə Qurban qızı bizim redaksiyamız tərəfindən fəxrlərlə təltif olunur. Bir daha təbrik edirik. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Həmişə ananın, atanın, məktəbinizin, vətənimizin başlamış olacaq eləyəsiniz. Amin. Həyatda hər bir atanın, ananın, nənənin, babanın ən böyük arzusu nəvələrinin, övladlarının xoş günlərini görməkdir. Bir daha təbrik edirik. Belə bir el məsəli var ki, deyil dövlətdə dəvədir, övladlar nəvədir. Baba, birinci sizdən başlamaq istəyirəm. Allah təala heç bir evi böyüksüz eləməsin. İlhammi. İlhammi. Səhsiz eləməsin. Mən istəyirəm ki, bir sözü deyəsiniz. Bizim bugünkü gündə Eldüzə balamızla bağlı sizin ünvanınızdayır. Bir sözü demək deyəsiniz. Mən Eldüzə balaya nə arzu edirəm? Onun gələcək xoşbəxtliyi, can sağlığı, o gün olsun ki, ali məktəbdə o qədər Allah təala bizə ömür versin ki, onun institutə girməyini arzu edirəm. İnşallah. Mənim uşaq olanda mən onu arzulamışam ki, işte, ona görə ki, bu dünyaya gələndə bizim rayonda, Lərkan rayonda bir həkim var, Eldüzə həkim. Onu adı qoymuşam ona. O adamın bazısında da adama artıq idi o. Ona görə çox... Onun kimi də vətəni sevən olsun. Vətəni sevən olsun. Xalqa xidmətkar bir insan olsun. Olur. Çox sağ ol. Təbii ki. Sağ ol.
Nənəm, siz istəyərdik ki, ürək sözlərini deyəsiniz, zəhmət olmasa, nə deyə bilərsiniz? Mənim arzum budur ki, mənim balam, mənim bu nəvam xoşbaxt olsun, öz arzuluma çatsın, öz istəyinə çatsın. Deyir ki, o ingilis dili istəyir, o ona layiq olsun. İnşallah. O həmişə onun öz arzusunu versin, xoşbaxt olsun. O həmişə öz layiqini görsün, öz vətəni sevsin. Öz perezini sevsin, öz ahalini sevsin, atanı, ananı sevsin, nənəni sevsin. Hamısı onun üçün çalışırlar. İnşallah. Uğurlar olsun, nənə. Öz... O gün olsun, prezident təqaüdçisi olsun, bizə gəlsin. Amin, amin. O gün olsun ki, öz istəyinə nail olsun, yuxarı başında otursun. Mən də görüm ki, o gəlsin, nənə, dedi ki, nənə, mən öz ürəyim nail oldum. Oldu, çox sağ olun, təbii ki. Çox sağ olun, Allah köməyiniz olsun, gəlmişsiniz bura. Siz də nənə əvəzisiniz, bir daha siz də nənəsisiniz, uğurlarınız bol olsun, ana nənəsisiniz. Mən istəyirəm ki, ürək sözü deyəsiniz. Mənim də arzum budur ki, Allah Taala Elzəyə necə deyərləri günü gün olsun, ali məktəbə qəbul olunsun, ata-anası onun xeyrini görsün. İnşallah. Babası, nənəsi. Uğurlarınız bol olsun, maliyyətləri olsun, bundan da yüksək adı. Bundan da yüksək adı layiq olsun. İnşallah, təbrik edirik. Sağ ol. Salam, mən Quliyev Zamiq Qalibovlu. Quliyev Zamiq Qalibovlu, Ağdam rayonu 35 saylı tam orta məktəbin şagirdi. Qalası və ünlərin şagirdi. Uğurlarım bol olsun. Bir, özünü təqdim elə. Mən Quliyeva İlahə Zahar qızı. Quliyeva İlahə Zahar qızı hansı məktəb? 35 nömrəli Ağdam. Bakı şəhərində yerləşən Ağdam rayonu 35 saylı tam orta məktəbin qalası və ünlərin şagirdi. Bir çağlar təhsil redaksiyası olaraq bir müddət əvvəl sizin məktəbinizdə olmuşdur. Məktəbində qalası şagirdləri, yəni əlaçılar, şeir deyənlər, şeir yazanlar, bir sözün istedadlı şagirdlərin adlarını götürmüşdük. Onlardan biri də sizsiz, bir daha təbrik edirəm, uğurlarım bol olsun, maliyyətlərim bol olsun. Bundan da yüksək adlara layiq görüləsən. Biz istəyərəm ki, bugünkü gündə bura gəlməkdə məqsədimiz odur ki, sizin uğur və maliyyətləriniz haqqında danışmaq və sizin də vətən tərəfiniz haqqında danışmaq. Mən istəyirəm ki, birinci bizim evlənin şəraitində azad olan rayonlarımız haqqında biraz danışaq. Neçəsini toxuşan sən qoçaq olamaz? 7. 7-sən. Bəs sən? 7. Bax, bizim bildiyiniz kimi torpaqlarımız evlənin şəraitindən azad olundu. Cənab prezidentimizin siyasət nəticəsində, şəhidlərimizin qanı nəticəsində, əsgərlərimizin yiğidliyi nəticəsində torpaqlarımız azad olundu. Torpaqlarımızın azad olma xəbərini işləmə hansı hissləri keçirdiniz? Sevinç hissi, qürur hissi. Bəs siz? Sevinç hissi. Şəhidlərimizlə bağlı, əsgərlərimizlə bağlı nə deyə bilərsiniz? Buradan onların ailələrinin hamısına baş sağlığı diləyirəm. Onların qabanında baş əyirəm. Və siz? Ailələrinə baş sağlığı deyirəm. Bəli, bu şəhidlərimiz olmasaydılar, biz o Azərbaycan hər bir kəsi, hər bir vətəndaşı onlara borcluyuq. Əgər o şəhidlərimiz, bu əsgərlərimiz olmasaydı, cənab prezidentimiz olmasaydı, biz bugünkü gündə torpaqlarımıza qovuşa bilməzdik. Azərbaycan torpaqları demək olar ki, 28 ildə, 30 ildə idi erməni işğal altındaydı. Torpaqlarımız azad olundu. Bu, Azərbaycanın üçün ən böyük sevinçli günlərdən biridir. Mən də siz gənclərimizlə, siz şagirdlərimizlə bilirik ki, həmişə vətənpərvər hisslər sizdə olubdur. Vətənpərvər hisslərini müəllimlər sizə aşılayırdılar. İstəyərək müəllimlərinizə haqqında danışaq. Sizin qabaqlı müəllimlərinizə sizə elmi sirrlərini öyrədən müəllimlərin adlarını istəyərəm deyəsən. Mən ilk ibtidai müəllimə Pərvinə müəllimə olmuşdu. Birdən dördüncü sinifə qədər. Sonra biz Zəbratdan binaya köçdüyümüz zaman burada oxumaya başladıq. Ondan sonra da müəllimlərimiz yaxşı müəllimlərimizdən bir Röya müəllim olub, Sona xanım müəllim olub, Sevdə müəllim olub, Nazim müəllim olub, Bilura müəllim olub bunlardan. Və sizdə sizdə müəllimlər? Məndə yeganə müəllimədir, Röya müəllimədir, bir də digər müəllimlər.
Uğurlarım bol olsun, nailiyyətiniz bol olsun. Burada biz də çəkilişimiz vasitəsilə mənimlərinizə sağ olun deyirik, təşəkkür edirik. Çox sağ olun. Mən istəyirəm ki, buradan bizim, bu bizim çəkiliş həm Çağdaş Təhsil YouTube kanalında olacaq, həm də təhsil yenilikləri.az saytında olacaq. İstəyirəm bu çəkilişimiz vasitəsilə müəllimlərinizə və valideynlərinizə söz verəsiniz. Mən söz verirsiniz. Necə şagird, necə tələbə, necə müəllim olmağınıza söz verirsiniz. İnşallah, necə vətəndaş olmağınıza söz verirsiniz. Yaxşı vətəndaş ölkəmiz üçün layiqli vətəndaş olacağımıza. Yaxşı vətəndaş olmaq. İnşallah və atanızın, ananızın əziyyətini yerə qurmayacağınız. Başlarınız öləm. İnşallah. Uğurlarınız bol olsun, maliyyətləriniz bol olsun. Bundan da yüksək adlara layiq görürsünüz. Həmişə Azərbaycanımızın başına uzayırsınız. Çox. Cavabdaş təhsil redaksiyası tərəfindən sizin adınıza fəxrlənmək göndərilib, təbrik edirik. İnşallah o gün olsun ki, bundan da yüksək adlara layiq görürsünüz. Həmişə bizim başımızı uzayırsınız. Və prezident təqaüdçü olasınız, biz də gələk inşallah çəkilişlər aparaq. Çox sağ olun. Uğurlarınız bol olsun, maliyyətləriniz bol olsun, bundan da yüksək adlara layiq görürsünüz. Təşəkkürlər. Mən Hüseynova Bahar Zaur qızı. Hansı məktəb? Ağdam məktəbi 35 nömrə. Çox, çox, çox gözəl. Ağdam rayon 35 saat tam orta məktəbin qabaqcıl önündən şagirdi. Hüseynova Bahar Zaur qızı. Bir daha təbrik edirəm. Uğurlarınız bol olsun, maliyyətləriniz bol olsun. Bundan da yüksək adlarına layiq görürsən. Biz Çağdaş Təhsil komandası olaraq keçən gəlmişdik. Sənin adını əlindəki qəzetimizdən xüsusi buraxmış olan jurnalımızda vermişdik. Təbrik edirəm. Ona da yüksək adlara layiq görürsən. Və bugünkü gündə bura gəlməkdə məqsədimiz ondan ibarət ki, sənin həm vətənpərvər mövzusu haqqında söhbət aparaq, o cümlədən sənin uğur və nailiyyətlərin haqqında söhbət aparaq, çəkdiyimiz çəkilişi Çağdaş Təhsil YouTube kanalında və o cümlədən təhsil yenilikləri.az saytında işıqlandıraq. Gözəl balam, sənsin yoxsa hal-hazırda? 8-ci sinifdə. İnşallah gələcəkdə hansı sənətin peşəsinə sahib olmaq istəyirsən? Hələ fikirləşməmişəm. Hələ fikirləşməm. Neçədə qurban hazırlaşmaq istəyirsən? Onda fikirləşməmsən. Xeyr. Bəs boş vaxtlarında xop binlər, nə işlə məşğul olursan? Şəkil çəkirəm, çox vaxt. Şəkil çəkirsən. Ən çox sevdiyin dərslər hansı vardır, fənlər hansı vardır? Azərbaycan dili, coğrafiya, biologiya, ingilis dili. Ən çox sevdiyin müəllimlər hansılardır? Röya müəllimə, Bilura müəllimə. Bəs bunu bizim o çəkiliş vasitəsindən deyə bilərsən, hansı müəllimləri daha çox sevirsən? Ən çox sevdiyim müəllimlər Bilura müəllimə ilə Röya müəllimədir. Onlara təşəkkür edirəm. Uğurlarım bol olsun, maliyyətlərim bol olsun. Bundan da yüksək adlara layiq görürsən. Həmişə bizim başımızı, Azərbaycan başını həmişə uzay edəsən. Çəkilişimiz vasitəsilə müəllimlərinə və valideynlərinə nə söz verirsən? Söz verirəm ki, onların başını uca tutacağım, mənlə fəxr eləyəcəklər. Onların istədiyi təbəqəyə yüksələcəm. İnşallah. Biz Çağdaş Təhsil Redaksiyası olaraq keçən il gələndə atamla Zahir müəllimlə görüşmüşdük, müsahibə getmişdik. Allah rəhmət eləsin. Və torpağın nurdan doğsun. Və inşallah sən də gələcəkdə elə bir vətəndaş olarsan ki, onun ruhu qarşısında inşallah dik durarsan. Və atan da, ananın da qarşısında, atan ruhu qarşısında, ananın qarşısında və sən elə olarsan ki, həmişə Azərbaycan başını yüksəklərə qaldırarsan və Azərbaycan bayrağını dalğalandırasan. Uğurlarım bol olsun, amma gələcək sənlə bərabər inşallah Şuşa şəhərində, Kəlbəcərimizdə, Laçınımızda inşallah olmaq ümidi ilə sizdən ayrılırıq. Çağdaş Təhsil Redaksiyası tərəfindən bizim əməkdaşlarımız səni təbrik edirlər və rəhbərimiz tərəfindən özümüz adımızdan səni təbrik edirik. Onların dərslərində yaxşı iştirak elədiyinə görə, məktəbdə nümunəvi şagird olduğuna görə səni təbrik edirik. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Həmişə bizim başımızı uca eləsən. Təşəkkürlər. Bir, həyatda hər bir ananın, atanın ən böyük arzusu övladının və övladlarının xoş günlərini görməkdir. Uğurları bol olsun, nailiyyətləri bol olsun. Həmişə sizin başınızı uca eləsən. Bizim gözəl balamız haqqında nə rəsul dərd edə bilərsiniz? Onu arzulayıram ki, həmişə yaxşı oxusun, elə bil, başımızı uca tutsun. Nə bilim, belə fəxirlərinlə, nə bilim, fəxir eləyək ki, yaxşı oxusun. Nailiyyətləri çox olsun. Hə, nailiyyətləri çox olsun, yaxşı, nə bilim, işi gücündə olsun. Öz üçün. Hə, prezident təqaüdçü də olsun. Bizdə gələn inşallah onun haqqında çəkilişə qalaq. Təbrik edirik. Sağ ol, Allah köməyiniz olsun.